İndi isə təfərrüatı ilə Azərbaycan Qarabağdakı separatçı kriminal ünsürlərə öz sərt üzünü bugün bir daha göstərdi. Polis geyimində olan 3 silahlı cinayətkar məhv edildi. Xankəndi xəlfəli turşusu torpaq yolundan istifadə etməklə hərbi ləvazimatların, silah sursatların və şəxsi heyətin Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşımağa cəhd edilənlərin qarşısı məharətlə alındı. Müdafiə Nazirliyinin məlumatına görə hər iki tərəfdən ölən və yaralılar var. Səhər saatlarında daxil olmuş məlumatın yoxlanması məqsədilə qanunsuz hərbi daşımalar həyata keçirən nəqliyyat vasitələri Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılaraq yoxlanılmasına cəhd göstərilib. Qarşı tərəfdən atəş açılıb və nəticədə hər iki tərəfdən həlak olan və yaralananlar var. Baş vermiş olayla bağlı Azərbaycan tərəfi Rusiya sülhməramlı kontingentinin komandanlığına xəbərdarlıq edib. Müdafiə Nazirliyindən verilən məlumatda diqqətə çatdırılır ki, üç tərəfli bəyanatın bəndlərinin yerinə yetirilməsi qeyd şərtsiz və tam təmin edilməlidir. Bildirilir ki, Qarabağ İqtisadi Rayonu ilə Ermənistan Respublikası arasında yeganə istifadə oluna biləcək avtomobil yolu Xankəndi-Laçın yoludur. Rusiya sülhməramlı kontingentinin komandanlığına bir daha xatırladırıq ki, başqa marşrutlar üzrə hərbi və digər təyinatlı daşımaların həyata keçirilməsi qəti surətdə yol verilməzdi. Müdafiə Nazirliyinin açıqlamasında belə deyilir. Azərbaycan tərəfinə, Azərbaycan ərazilərindən atəş açılması qətiyyən qəbul ediləcək bir məsələ deyil. Növbəti dəfə atəşkəsin pozulması və Azərbaycan tərəfindən itkilərin olması Azərbaycanı paralel olaraq, yəni həm Laçın ərazisində adı çəkilən sərhəd buraxılış məntəqəsini və yaxud da nəzarət buraxılış məntəqəsini inşa etməyə, həm də Qarabağ ərazisində erməni silahlılarının təmizlənmə prosesinə başlamaq üçün bütün hüquqi əsasları verir. Ermənistanın yenidə Azərbaycanın Qarabağ İqtisadi Rayonuna hərbi daşımaları həyata keçirməsi faktı bu ölkənin Azərbaycana qarşı davam edən təcavüzü və terror siyasətidir. Və bugün baş vermiş insident bir daha Azərbaycan tərəfindən Laçın-Xankəndi yolunun üzərində müvafiq nəzarət keçid məntəqəsinin yaradılmasının zəruri olduğunu göstərir deyə hərbi ekspertlər bildirirlər.